Malariya hələ də dünyanın ən təhlükəli və ölümcül xəstəlikləri sırasındadır. İqlim dəyişkənliyi və hava şəraitinə görə ağcaqanadların sayı getdikcə artmaqdadır. Bu sözləri Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus deyib. Brown Universitetinin araşdırmaları belə nəticəyə gəlir ki, ağcaqanadlar mutasiyaya məruz qalıb və onların yaratdığı viruslar mövcud olan testlər vasitəsilə çətin təyin olunur. Məlum müalicə üsulları da effektiv deyil. Buna görə də malariyanın çoxalma ehtimalı kifayət qədərdir. 25 aprel Ümumdünya Malariya ilə Mübarizə günüdür. Bugün Ümumdünya Səhiyyə Təşkilatı 2007-ci ildə təyin edib. Malariya həyati təhlükəli xəstəlikdir və insanlara ağcaqanadlardan keçir. Xüsusilə tropik ölkələrdə bu xəstəliyə daha çox rast gəlinir.